merhabalar Valide. Biz sizlerle de termokamyasını yapmak her türlü. Sizin elektron ender sorucu görüntüleriniz var. Ağırlığınız çok iyiydi, tam çekilmeliyiz, yemek yedilmeliyiz. Bir kısaca məlumat verirsin, neçə ilə xəstəyiniz, nə macəra almışsınız? Mən 22 ildir xəstəyəm, xəstəyəkdən əzab çəkirəm. Əzab çəkirəm, çox yerlərdə olmuşam, nacə olmuşam, effekt olmuyordu. Ancaq belə bir həkim olduğunu bildim və gəldi. İndi hal-hazırda yaxşıyam, özüm yaxşısı. Nəyə deyildin bax, əvvəl ağrılarınız necə idi? Yəni, nəyə deyildin, bax, harada başladı, əli sənə göstərmiş, böyle insanlar kesin. Əvvəl ağrılar, bu hissədə ağrılarım olurdu, ağzımı aça bilmirdim, danışa bilmirdim, su içə bilmirdim. Dəhşətli ağrılardı, deyiləsi ağrılardı. Yəni, elə bir ki, ancaq insan istəyir, deyilə həyatdan iflic olsun da, yəni heç nəyə marağı qalmırdı. Amma indi hal-hazırda əməliyyatdan sonra özüm yaxşı hiss edirəm. Danışıram, sərbəst deyirəm, ünsiyyətdə olan insanlarla yaxşı olaraq. Dişlərinizi də göstərin, dişlərinizi nəyə görə çıxartmışsınız? Xəstəliyə görə çıxartmışam. Dişlərini göstər yaxından ki, görürsün ki, bax, xəstələrin ən çox nəyə görə üçlüsün aralarında dişlərini çıxartırlar. Dişlərini çıxarıblar ki, ağrı kəsəcək, kəsəcək. Mən də bir-bir çıxartmışam, ürəyim. Acaq, onun effekti olmayıb. Hayır. İndi prosedura haradasa bir 10 dəqiqə yaxın davam edir. Prosedura ağrı qeyniz mi, nətlərə oldu özümə? Yox, ağrılar hiss elə qədər, belə sakit vəziyyətdə uzanılır. Çox güzel. İndi biz sizi yaxından yoxlayacağız. Yəni yoxlayaq, sizi de yaxından götür, şəhərdə atmanın. Əyə şimdi elə. Dişləri göstərin. Yaxşı. Aydın. Ağrılar var mı nöqtələrdəsə? Bu yandı yoxdur. Yoxdur. Yaxşı. Tənəsini parmağınızı diqqətlə izləyirsiniz, baxırsınız. Ayrıldı. Üzünüzə toxunuruq, hissiyyat eylədiniz, sağlara, solda. Eylədi, ayrıldı. Bax, yaxşı, çox güzəl. Ayrıldı. Deməli, burada qeyd edən hörmətli tamaşaçılar, deməli, xanımda uzun müddətdə üçlü sinir ağrıları vardı. Üçlü sinir ağrıları bildiyiniz kimi ən çox xəstədə belə deyək, yəni, üç şaxəsi var. Birinci şaxı alın layihəsinə gedir, ikinci şaxı üst çənəyə gedir, üçüncü şaxısı alt çənəyə gedir. Ən çox xəstədə rast gəlinən ikinci və üçüncü şaxanın ağrılarıdır ki, bizim də dəyərli pasientimizə uzun müddətdə ağrını əziyyət çəkir. Yəni, düşünün, elə bir vəziyyət edir ki, bu insan ağrı kəsib tabletini belə içə bilmirdi. Yəni, suyunu belə içə bilmirdi, yeməliyə bilmirdi. Biz xəstəmizə 10 dəqiqə ərzində radiofrekans termokardiyası metodu uyguladıq. Bu maya nədən ibarətdir? Prosedur özü gəlmizə haradasa 2 dəqiqə davam edir. Xüsusi elektrik vasitəsinə daxil olduq. Üçlü sinirin qanqliyonu, qasiyyət qanqliyonu deyirik.